Selamun aleyküm əziz değerli insanlar. Bizim dindarlarımız arasında, mümin kardeşlerimiz arasında bir xəstəlik var, böyük bir xəstəlik var. O xəstəlik nədir? Elə düşünürlər ki, biz yalnız möminlərlə oturub durmalıyıq. Ətrafımızda ancaq dindarlar olmalıdır, ətrafımızda ancaq möminlər olmalıdır. Ondan başqa insanlar olmamalıdır. Məsələn üçün bir insan günah əhlidir, məsələn üçün bilməyib də, hafifsə günah əhlidir, vəsə hamı oturub durmamalı, vəsə buna yaxın durmamalıyam, ancaq möminlə oturub durmalıyam. Bu nə deməkdir? Yaxşı, bu insan bilməyib, səhv eləyib, yaxşı, düz hərəkət görmür. Sən buna ən azı dəstək olmalısan, başa salmalısan, izah eləməlisən, sən dindarsan ki, bunu eləmək olmaz, onu eləmək olmaz. Yaxşı, bu belə sözümə görə üzr istəyirəm, bu bədbəxt bilməyibsə, anlamayıbsa, yəni məsələni səndən öyrənməsə, bəs gəlib kimdən öyrənsin? Məsələ də bundadır. Biz özümüzdən qovuruq, uzaqlaşdırırıq bu insanları ki, mənə yaxın tərəf gəlməsin, mənə yaxın durmasın. Niyə? Məgər peyğəmbərin əxlaqı budurmu? Bir zaman var idi ki, peyğəmbər öz səhabələri ilə, öz yaxın bir insanları ilə bir küçədən keçirdi və o küçədə cəmaət toplaşmışdı. Peyğəmbər soruşdu ki, öz səhabələrindən, gedin maraqlanın ki, orada nə baş verib? Ki, nə hal olub orada? Cəmaət hamısı durub baxır ona. Deyir ki, Peyğəmbərə gəliblər ki, ya Peyğəmbər, bu insan filan kəsdir. Mən sizə demədim ki, bu insan kimdir? Dedim ki, orada nə baş verib? Əgər Peyğəmbərin sözündən belə çıxırdısa, əgər orada nəsə bir pis hadisə baş vermişdirsə, ona köməklik göstərmək lazım idi. Hani bizim bugünkü müsəlmanlara bir-birinə köməkliyi? Hani bizim bugünkü müsəlmanlara vəhdəti? İraq yaxşılarına məscidə gedirsən, cümə namazına, məxsusən cümə namazlarına olur bu. Girirsən məscidə, hamı tanıdığı bir insan, salam möminlisən, o sən qurban. Tanımadığı insan qalır bir qıraqda. Yəni soyuqluq yaranır bu dindarlar arasında, bu namaz qılanlar arasında. Niyə belə eləyirlər mən başa düşə bilmirəm. Mən anlaya bilmirəm. Ancaq dindarlara mı salam vermək, ancaq tanışlara mı, ancaq yaxınlara mı salam vermək lazımdır? Qıraqda deyənə insanlar var. Onlar da mömindirlər. Onlar da ən azından ibadət eləyirlər. Onlar da ən azından Allahı zikr eləyirlər. Niyə onlara salam vermirsiniz? Niyə onlara yaxın durmursunuz? Niyə onları ən azından dindirmirsiniz? Nədir məsələ? Bu xəstəliklər var. Bu xəstəlikləri düzəltmək lazımdır. Mən dəfələrlə şahid olmuşam ki, cəmaət ancaq öz dostlarına, öz yaxınlarına, öz tanışlarına salam verir, görüşür onlarla. Amma qıraqdan gələnlər isə tanımadığı insanlar isə qalır bir tərəfdə, baxırlar bunlara. Yəni bu nə xəstəlikdir, bu nə məntiqdir. Yalnız İslam deyir ki, ancaq öz tanışlarına salam verməlisən, ancaq öz tanıdığı insanlara salam verməlisən, ondan başqasına salam verməməlisən, ondan başqasına görüşməməlisən. Ayıb deyib Allah belə insanları islah eləsin. Çalışın bu xəstəlikləri qəlbinizdə düzəldin. Əks halda çox pis olacaqsınız.